Bəli, hörmətli tamaşaçılarımız, ölkəmizin işğaldan azad olunmuş torpaqlarımızın turizm potensialından danışacağıq. Studiyamızın qonağı isə Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdürü Kənan Quluzadədir. Kənan bəy, xoş gəlmisiniz. Hər vaxtınız, sabahınız xeyirli olsun. Xoşunuz olsun. Kənan bəy, bir qədər əvvəl də gördük. Ümumiyyətlə, ölkəmizin turizm potensialından danışanda ilk öncə Qarabağ əraziləri və ətraf rayonları yada düşür. Təbii ki, işğal altında olduğuna görə ölkədə gedən turizm inkişafından kənarda qalırdı. Bu inkişafı artırmaq üçün birinci növbədə ərazilər təmizlənməlidir, təhlükəsizlik təmin olunmalıdır. Başqa nələr saya bilərsiniz? Üç şərtdir. Əslində birincisi və ən vacibisiz deyən məsələdir ki, təhlükəsizlik təmin edilməlidir. Əlbəttə ki, indi Qarabağa səfər etmək mümkün deyil və düzgün deyil. Çox təhlükəlidir. Təmizlənəndən sonra bu səfərlər olacaq. İkinci şərt infrastrukturun yaradılmasıdır. Müvafiq necə ki, yaradılır indi bilirsiniz. Artıq da Azərbaycan, belə deyək, Qarabağ salnaməsini yazır bu günlərdə. Yəni ki, işğaldan azad edilmiş ərazilərimizi biz yenidən qururuq, bərpa edirik və s. inkişaf elətdiririk. Və üçüncü məsələ də əhalinin qayıtmasıdır, qayıdışıdır ki, əlbəttə ki, turizm qonaqpərvərlik deməkdir. Qonaqpərvərlik də ki, yəni evin yiyəsi olmalıdır ki, insanlar qəbul eləsin. Bu istiqamətdə də işlər aparılır, yəni ki, tək əhalinin qayıtması yox, həm də Qarabağ üzrə turizm mütəxəssislərinin hazırlığı prosesi gedir, bələdçilər hazırlanır və s. ki, artıq qonaqları orada həm daxili turistləri, həm xarici turistləri vaxtı çatanda həmən torpaqlarda qəbul edə bilən insan, adamlar olsun. Biz nəzərdə tuturuq ki, turizmin bərpası orada iki mərhələdən keçəcək. İlkin mərhələ olacaq 2025-ci ilə qədər. Bu daxili turizm və ətraf ölkələr, qonşu ölkələrdən olan turistlərin cəlb edilməsidir. Müvafiq infrastruktur yaradılır artıq bunun üçün. Və növbəti mərhələ isə daha biraz uzaq vaxtı, 2030-cu ildə tam qlobal turizm üçün açıq olan destinasiya olacaq. Biz artıq Qarabağın turizm potensialını dünyaya tanıtmağa başlamışıq. Onlayn tədbirlər vasitəsilə, pandemiya görə əlbəttə ki, bunlar hamısı daha çox onlayn konferanslarda, sərgilərdə keçirilir və bu günlərdə, təxminən bir 10 gündən sonra ilk dəfə olaraq Qarabağın turizm potensialını biz offlayn, yəni ki, birbaşa keçirilən beynəlxalq sərgidə bu Dubayda keçiriləcək, yaxın şərqdə keçiriləcək, pandemiya dövründə ilk turizmin sərgisi olacaq. Bir ildən çox edir ki, turizmçilər bir yerə yığılmırdı və elə birinci tədbirdə də biz Qarabağın turizm destinasiya olaraq Qarabağı dünyaya tanıdacaq və hamını üz-üzə dəvət edəcəyik ki, gəlsinlər, görsünlər, investisiya yatırsınlar, atelçiliyin tikintisində iştirak eləsinlər və əlbəttə ki, qonağımız olsunlar. Hansı yerli və xarici investorlarla müqavilələr bağlamışsınız? Maraq çox böyükdür. Müqavilələrin bağlanması prosesi hələ başlanmayıb. Bilirsiniz ki, bu müəyyən şərtlərdən keçməlidir. Torpaqlar təzə azad olunub, əlbəttə ki. Və orada turizm infrastrukturu qurulmağa başlayıb. Amma olacaq, xarici investorların marağı çox böyükdür. Biz danışıqlar aparmışıq, biz görürük. Yəni, monitoringini də etmişik. Bizə müraciətlərin sayında görürük ki, investorlar maraqlıdırlar. Biz düşünürük ki, otelçiliyə, otellərin tikilməsinə müvafiq turizm məhsullarının yaradılmasına həm yerli, həm xarici investorlar maraq göstərəcəklər. Deməli, təxminən, mən sizə deyim, bizdə orada nəzərdə tutulur ki, yəni baxırıq istiqamətlərə ki, necə edə bilmək olar ki, hansı məhsullar orada yaradıla bilər. Biz Qarabağın gələcək turizm inkişafını iki istiqamətdə görürük. Bir tematik istiqamətdir, digəri isə klasterlər üzrədir, yəni ki, ərazi üzrə olan istiqamətlərdədir ki, orada əlbəttə ki, investisiya cəlb etmək üçün çox böyük potensialı var. Şuşa regionunun, Kəlbəcərin, məsəl üçün, Mais turizmi üçün, Ağdam istiqamətinin, məsəl üçün, çox böyük potensialı var ki, və bu istiqamətlərdə baxılır. Hadrudun böyük potensialı var, Su Qovuşanın böyük potensialı var və s. ki, bunu inkişaf etdirmək olar.
turizm növlərini götürəndə ki, hansılarından bağlı ki, orada investisiyalar gələ bilər. Bu, əlbəttə ki, mədəniyyət, tarix istiqamətləridir, daxizə istiqamətidir, sağlamlıq turizm istiqamətidir və digərlərdir. Qarabağın turizm potensialı çox zəngindir və əlbəttə ki, Qarabağın qonağı da çox olacaq, investisiyası da müvafiq olaraq çox olacaq. Əslində, mənim həmişə ürəyimdə bir xarici ölkəyə gedəndə müəyyən bir paxıllıq hissi yaranırdı ki, baxmayaraq ki, Azərbaycanda da turizm inkişaf eləyib, amma müəyyən qədər biraz soyuqluq vardı, bunu özümüz də görürdük. Paxıllıq hissi keçirdir ki, ürəyimdə ki, kaş bizdə də bu qədər geniş vüsət alardı. Yeni bu layihələrin qurulması bizi də çox sevindirir və turizmin paytaxtı da bizim Şuşamız olacaq. Bu ətrafa nə deyə bilərsiniz bu barədə? Əslində, bizim turizm elə səviyyədədir ki, ya da heç kimi paxıllıq etməyə ehtiyac yoxdur. Mən sizə deyim, müqayisəli rəqəmlərlə deyim, birinci dəfədə səsləndirəm əslində bu rəqəmləri. Məsəl üçün, 87-ci ildə Qarabağ təxminən 300 min qonaq qəbul etmişdi ki, bu 250 mini SSR-nin müxtəlif regionlarından olan qonaqlar idi, 50 min isə xarici qonaqlar idi. İşğal dövrü başlayandan bugünə təxminən Qarabağın turizmi 5 milyard dollardan çox vəsait itirib. Yəni ki, o potensial olub, potensial məhv edilib faktik olaraq o istiqamətdə və indi biz sıfırdan da yox, mənfidən bərpa edəcəyik həmən əraziləri və müxtəlif istiqamətlərdə bunu aparacaq ki, əlbəttə ki, Bilirsiniz, turizm tək iqtisadiyyat deyirlər. Turizm həm də tanıtımdır, turizm həm də yaddaşdır. Yəni ki, biz həm öz turistlərimizə, öz əhalimizə, orada olan, məsəl üçün, mədəniyyətimiz, tariximizi, işğalın nəticələrini hətta çılpaq formada göstərilməsi məsələləri var ki, o dağıdılmış binaları biz göstərək həm xaricilərə, həm yerli turistlərə və s. Yəni ki, bu istiqamətdə iş gedəcək və Paxılığa yer qalmayacaq, narahat olmayıq. Turizmimiz ümumən də bərpa ediləcək əlbəttə ki, biz turizmin bərpasına gedirik, doğru gedirik, ümidlərimiz var. Yəni, bir ildən çox idi ki, turizm, qlobal turizm və Azərbaycan turizmi faktik olaraq dayanmışdı. Yanvar ayından etibarən Azərbaycanda daxili turizm imkanları yaradılıb və hansısa bir bərpa gedir, müəyyən itirilmiş mövqeyləri qaytarır daxili turizm. Xarici turizmlə bağlı da optimistik yanaşmamız var ki, əlbəttə ki, indi vaksinasiya nəticəsində sərhədlər açılmağa yavaş-yavaş başlayacaq və o cümlədən Azərbaycanın da digər xarici ölkələrinin sərhədləri başlayacaq, biz də gedib gəlməyə başlayacaq. Olacaq bu, bərpa olacaq əlbəttə ki. Və əsas məsələ odur ki, sərhədlər açılanda da biz artıq Qarabağa da qonaqlarımızı gətirə bilək. İnşallah. Kənan bəy, məlum pandemiya bütün sahələrə zərbə vurdu. Həm də bizim turizm sahəsində. Turizm sahəsi indiki hal-hazır ki, durumu nə yerdədir? Turizm tarixində olmamış böhranı keçirir. Böhranı yaşayır. Turizmdə çox böyük geriləmə var. Yəni, dəfələrlə geriləmə var. Məsəl üçün, Azərbaycana gələn xarici vətəndaşların sayı təxminən müqayisəli rəqəmlərlə götürəndə 5,9% azalıb. Məsəl üçün, Azərbaycandan xaricə gedən bizim vətəndaşlarımızın sayı 13,5 dəfə azalıb ki, yəni ki, bu böhranın göstəriciləridir əlbəttə ki və nə vaxt bitəcəyi məsələsi də var ki, bu nə vaxt bitəcək. Mən qeyd etdiyim kimi optimistik yanaşırıq ki, ilin ikinci yarısında ola bilsin ki, müəyyən bu istiqamətdə açılışlar oldu. Yəni, gözləyirik hər halda, ümidimizi itiririk. Əslində, bu sarsıntıdan bərpa da uzun müddət çəkəcək. Turizm çox qısa zamanda özünü bərpa edən bir sənayədir. Yəni, turizmdə böhranlar olub bundan öncə də, məsəl üçün, 11 sentyabr hadisələrindən sonra ciddi böhran var idi, turizm bərpa edildi, SARS epidemiyası var idi, 2008-in böhranı olub, 2015-in böhranı olub ki, turizm özünü bərpa edib. Amma düzdür, indiki bu şərait, bu artıq böhran yox, fəlakətdir. Hələ beləsi olmamışdır. Amma biz ümid edirik ki, bərpa olunacaq. Əslində,
Yani yanaşma, beynəlxalq mütəxəssislərin də yanaşması belədir ki, 2019-cu ilin, yani turizmi xoşbəxt ili olan 2019-un nəticələri təxminən 2023-cü ildə bərpa edilə bilər. Əlbəttə ki, bu dəfə bərpa daha çox psixoloji problemlərlə müşahidə olacaq. Yani ki, birincisi turizmin bərpası pandemiya dövründə elə olacaq. Yani ki, biz bunu yaşayacağıq. Biz bu koronavirusla turizmi paralel yaşayacağıq bir dövrdə. İkinci ən böyük problem ondan ibarət olacaq ki, psixoloji cəhətdən insanlar səfər etməkdən çəkiləcəklər, uzaq səfərlər etməkdən çəkinəcəklər və turizm, qlobal turizm bazarında çox böyük rəqabət olacaq. Yani hər bir fərdin üzərində çox böyük savaş olacaq, amma Azərbaycan turizm sənayesi bunun üçün hazırdır və pandemiya dövründə biz yeni məhsullar hazırlamışıq. Biz düşünürük ki, bizim sənayemiz rəqabət qabiliyyətlidir. Bəli, turizm həm iqtisadi potensialı. Çox sağ olun. Kənan Bey, siz sağ olun. Təşəkkür. Təşəkkür edirik. Və tamaşaçılarımıza da xatırladırıq ki, studiyamızın qonağı Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdürü Kənan Quluzadə idi.